Abşeron'un eli kalemli, köksü ilhamlı insanlarından biri bugün burada iştirak ediyor. O hem şairdi, hem büyük bir edebiyat tarihçisiydi, medeniyet tarihçisiydi, hem de bir din adamıydı. O içerisinde ışık, marifet ziyası taşıyan bir insandı. Hansı mecliste olursa, dilinde Kur'an'ın müqəddəs ayələriyle yanaşı, Allah Peygamber sözüyle yanaşı, bizim ölmez klasiklerimizin kelamları var. Çünkü bunlar birbirinden ilham alan, birbirinden güc alan sözlerdi. Bunlar bir yerde oldukça milletin ruhuna da daha yakın olacak. Ve bir neçe gün önce ben köhne kağızlarımı araştırırken orada Hacı Sultan'ın bir el yazmasına rast geldim. Bir koşa sayfanın bir tarafında mene həsr elədiyi şiiri yazıb. O biri tarafında Hacı Baba Hüseynov'a ithaf elədiyi şiiri. Mən dəvət edirəm ki Hacı Sultan gelsin, Hacı Baba Hüseynov'la bağlı düşüncelerini bölüşsün. Allah mənə qismət edeyim, onunla bir neçə məclisdə, yani ki, çox görüşmüşəm, amma utanmışam yaxına gəlməyə, qulaq asmışam, dinləmişəm, oğlan məclisdə olmuşam, bir iki dəfə də yaxından həmsöhbət olmuşam. Hacı Baba Hüseynov, indi Rəfail mənim doğrudan da ətraflı, demək olar ki, ən əsas nöqtələrə toxundu, ətraflı məlumat verdi. Hacı Baba Hüseynov pişmiş adam idi, Hacı Baba Hüseynov şirin adam idi. Mehriban adam idi, arif adam idi, aşık adam idi. Bütün o müsbət xüsusiyyətlər hamısında cəm olmuşdu. Hacı Baba Hüseynov dünəni də bilirdi. Keçmişə bağlı adam idi. Qidalandığı yeri də bilirdi ki, hardan qidalanmaq lazımdır. Gələcəyi də görürdü. Öz gününü də bilirdi ki, bu günləri bu işlərə əncam verən. Amma bütün işlərin ən gözəlini Rəfail müəllim görürdü. Biz danışırıq, isbət edirik. O əməldə onu göstərirdi. Vaxtıkən onun lenti almaq, ondan müsahibə götürmək, ondan film hazırlamaq, həqiqətən də bu gələcəyi görməyin bir hissəsi də budur. Təbii, Hacı Baba Hüseynov dini də yaxşı bilirdi. Veyaları Rəfail müəllim qeyd elədi ki, Allaha məktəbdə necə onları məcbur ediblər ki, Allaha danmaq, o qabul eləməyibdi. İmamı da tanıyırdı, Peyğəmbəri də tanıyırdı. Hacı Baba Hüseynovun gözəl, Füzulidən danışıb, bir gün bizim kəndlərdə, bizim Buzona kəndində Qudret var idi, Asifin oğlu Qudret. O ilə bək dost idi. Özü də gəlirdi onların öylərində yığılırdılar, mən də bir neçə dəfə o yığıncaqda olmuşam. Bir də Nardaran kəndində, Hacı Mahil əminin evində, Hacı Mahil ilə dost idi. Onların evində, onun meclisləndə də mən onu görmüşəm. Hətta o Allahın varlığını o hələ komünist vaxtında ki, o vaxt belə icazə vermirdilər. O ki, deyir, danışırdı, bir yerdə danışırdı, deyir, Allahın varlığından Füzulunun bu qəzəlindən deyirdi ki, xəlqə ağzın sirini hər dəm qılır ishar söz, bu nə sirdir, kim olur, hər ləhzə yoxdan var söz. Deyirdi ki, bunu neçə dənə deyim, əl-məna fi bətri şair, əsl məna şairin bətrindədir. Ancaq bir neçə mənası var ki, bu nə sirdir, kim olur, hər ləhzə yoxdan var söz. Bəzilər deyirlər ki, bunun mənası budur ki, insanın ağzının ki, ağız deyirlər, ağzın adı var. Hətta üzünü tutdu bir nəfərə belə elədi ya, oğlum, ağzımı bir dənə göstər mənə, əlünlə. O əlini belə eləndə, qoydu belə, dedi, yox, o dodağın oldu ki, ağzın olmadı. Yəni ki, ağzı deyəndə göstər, əlinə adam ağzına, dodağına aparır, ya dilinə aparır, ya ağzın adı var, özü yoxdur. O deyirdi buna ki, bu nəsidir, kim olur, yoxdan var söz. Biri budur, biri də budur ki, o ateistlər ki, Allahı danırlar, onlar Allahı necə danırlar ki, göydən Quran nazil olur. Bu nəsidir, əgər Allah yoxdursa, göydən bəs Quran necə gəlir, nazil olur, yoxdan söz gəlir. Həmin o qəzəldə bir beyt də var, deyir, mən deyirəm ki, bir nigari əmbərin xəttdir könüllər almağa. Mən deyirəm, bu nigari əmbərin xətt, hazırım rəhmətli deyir bunu ya, mən deyirəm, bu nigari əmbərin xətt Peyğəmbərdir. Əmbərin xətt, yəni ətri verən xətti, onun Füzuli onun sözlə şəkilini çəkibdir. Ki bir nigari əmbərin xəttdir könüllər almağa, göstərir hərdən niqabi qeybdən rüxsarır söz. Niqabı deyir, üzə salarlar, amma qeybdən deyəndə ki, niqabi qeyb, yəni Allahı nəzərdə tutur. Yəni göydən Qur'anın nazil olmasını bildirir. Onun qəlbində əhl-i beyt məhəbbəti vardır. Hətta onun öz şeirlərində deyir ki, fəzilət mülkünün şahi, çağır Əbbası Ələmdari, onun beytidir. Fəzilət mülkünün şahi, çağır Əbbası Ələmdari, yetər imdadı tüm nesli onun Ali Əbadəndir. Çünki o Ali Əbadəndir. Ali Əba kimdir? Quranda insan suresi var. Gör haralara varıb. Bunlar da varmadığına kim kömək olub? Seyid Əzim Şirvani,
Məhəmməd Füzuli kiçik onlardan qidalanıbdır. İnsan surəsində də bu insanlar bizə təqdim olundur. Məhəbbət camın lütf etmək Əli Gəl-Mürtəzadandır. Həzrətə, o xaldan ki danışır, deyir ki, Haşim-i xal Peyğəmbərə işarə edir, Nesimi də deyir, Nesimi də öz şehrindədir ki, Nesimiyəm, Haşimiyəm, Haşim Peyğəmbərin babasıdır və o Haşimə ağalıq verilib Allah tərəfindən. Bir o Haşim-i xal Müstəfadandır, yəni Həzrət Mühəmmədə aiddir ki, onun babasına, yəni həqiqətən Hazbaba Hüseyin o dərin, o Ali Əbani Allah dünyanı xərq eləyəndə, insanı xərq eləyəndə, bəşəri xərq eləyəndə, bəşərə verən ləqəd xələqnəl insanı fi əhsəni təqdim. Onun həm kədərli tərəfi var, həm sevinç tərəfi var. Hamı tanıyanlar tanıyırdı, cavanlar bilmirlər. Onun çox duzlu insanı idi, çox məzəli, çox şirin. Bizim qüdrət var idi kəndimizdə, Asifin oğlu. Onların evində qonaq idi. Bir dənə danışırdılar, hər kəsən bir lətifə danışırdı gülməli. Dedilər, Həzbov əmi, bir dənə sən lətifə danış. Onun danışdığı lətifənin məhzlüsü deyəcəm. Çox maraqlı bir lətifə danış. Dedi, öyle şirin danış, pişmiş adam idi, kamil adam idi. Əhlihal adam idi. Dedi ki, bir gün padişah öz vezirini çağır, deyir, ged mənim üçün. Bir dənə elə adam tapkinlə götürüb 40 gün sənə vaxt verirəm. Bir dənə mənasız söz danışsın, bir məna söz danışsın. Sonra da bir dənə hələ söhbət başlasın ki, söhbətin axırı olmasın. 40 gün söhbət geçsin, mən qulaq asacaq. O, bu vezir deyim, o necə mən tapım? Bir məna söz tapmaq, danışan tapmaq olar. Ancaq o necə söhbət ola bilər ki, 40 gün geçsin, davamı olmasın, axırı, hələ olsun. Çıxır deyir, sənə 40 gün vaxt verirəm. Əgər sən bu 40 gündə bunu tapmışsan, səni eydam edəcək. Vezir gezir də 30 gün, həkim edir, heç kim boynuna almır. Bir gün qarı, 39-cu gün, fikirli-fikirli meydanda gezirmiş. Bir nəfər rast gəlir, onu deyir ki, Asaqal, nə fikirə gedirmişsə? Deyir, padişahım veziriyəm. Bir gün ömrümə qalır, biz padişah mənə bir mənə söz tapışırıq. Bir anta, bir məna söz danırsın. Bir də elə bir söhbət danırsın, 40 gün söhbət davam edirsin, mən 40 gün qulaq açıq. Deyir, apar məni. Ne danışırsan, bunu göz danışır. Deyir, apar məni, bunları bacararam. Götürür, deyir, gəlir. Padişahın yanına onu, deyirəm, budur tapdığın, deyir, hani, ha, danış, deyir, bir məna söz. Buna Həzbubi Hüseynov danışır, ha. Deyir ki, əyilir padişahın qulağını belə edir, ha. Padişah sağ olsun, mənim atam zurnaçana olub, sənim atan zurnaçana olub. Padişah belə edir, ha, bu oldu, düz oldu. Ancaq bir dənə indi görür, söhbət edirsən, 40 gün davam edirsin. Deyir, ha, eləyərəm, deyir, ha, otur. 40 gün, deyir, mən sənə qulaq açacağım. Süfrə də salacağım, qonaqlıq edəcəm, cəmatı çağırdı, ya problem deyir, danışacağım, deyir başlar. Deyir, padişah rəhmətə gedir, şahlıq quşu sürdürürlər. Quşu sürdürəndə göyə bir dənə şahlıq quşunu, göydən bir dənə ley gəlir, başlayır o quşu giyirəməyə, həmin o şahlıq quşunu. Quş gedir, ley gedir, quş gedir, ley gedir, ardıysa giyirir onu, birdən üzünü tutur padişaha, deyir ki, digilən süfrə salsınlar, 40 gün ley quşu giyirəcək, ardı yoxdur sürəmədə. Allah rəhmət eləsin, ruhu şad olsun. Hacı Baba Hüseynov, həqiqətən düz deyirsiniz, çox duzlu. Həm məclis adamı idi, həm də elə səhnədə də, ekran qabağında dayananda da duzlu idi. Böyük aktyor idi o müğəndiliyindən, xanəndəliyindən əlavə və onun hər kəlməsinin içərisində bir inci vardı. Hacı Baba Hüseynovun bir şair olaraq üstünlüklərindən biri də ondan ibarət idi ki, onun sözünün atasözü kimi iki qatı var. Həm o şeirlər ki, o qəzəllər ki, Füzuli yazıb, Seyid Əzim yazıb, Hacı Baba yazıb, onları biz bir sevən insanın bir gözəl məxluqa, bir qadına, bir gözəllər gözəlinə yönəlmiş misralar olduğunu duyuruq. Amma eyni zamanda bunun arxasında ayrı bir məna var, siz söylədiyiniz, bunun dini mənası var, tarixi mənası var və həmin o dində də bir məşhur ifadə var, bir anlayış var, lövf-i məhfuz. Lövf-i məhfuz ahirətdə o pərverdigarın dərgahındakı bir kitabdır ki, bir yaddaş lövhəsidir ki, o müasir kompüterlərdəki hard disk deyirlər, yaddaş lövhəsi, elə o həm tərcüməsi də o deməkdir elə. İnsanların bütün yaxşı və bəd əməlləri orada yazılır. Mən əminəm ki, Hacı Baba Hüseynov ki, bu qədər gözəl işlər görüb, onun orada yalnız gözəl əməlləri yazılır və özü də şiirlərindən birində yazır ki, o lövhi eşqidə kim hər bəlakeşin adı var, mənim də adım ora aşkara yazmışlar. Onun adını orada milletin